Bugün Fransadayıq. Paytaxt Paris, Eyfelin vətəni. Qərbi Avropanın mərkəzində böyük mədəni irsi ilə seçilən Fransa öz sərhədləri hüdudundan çox-çox kənara çıxmışdı. Bu sizdə təəccüb doğursa da, buna səbəb dünyada olan xarici departamentləri və adaları ilə əlaqədərdir. O hətta Rusiyanı belə ötüb keçmiş, 12 vaxt qurşağı ilə dünyada birinci olan tək dövlət. Fransanın ərazisi 640 kvadrat kilometrdən çox, əhalisi isə 65 milyon nəfərdir. Bu insanların 12 milyonu Parisin payına düşür. Paris eyni zamanda dünyanın ən məşhur şəhərlərindən biri sayılır. Ziyarət etmək üçün çox bahalı bir şəhər kimi tanınsa da, hər il buraya təxminən 45 milyon insan səyahət edir. Parisi demək olar ki, Eyfelsiz təsəvvür etmək mümkün deyil. Qüllənin ətrafı hasarlanıb. Yalnız bilet aldıqdan sonra içəriyə daxil ola bilərsiniz. Eyfel qülləsi Paris şəhərində dəmirdən hörülmüş qəfəs qüllədir. Tikilişi 1887-89-cu illərdə həyata keçirilmiş və 2 il davam edən inşası ilə məşğul olan Gustav Eyfelin şərəfinə adlandırılmışdır. Fransızlar onu La Dame de Fer, yəni Dəmir xanım adlandırırlar. Ümumdünya sərgisinin mərkəzi hissəsi və Fransa inqilabının 100 illik il dönümünü qeyd etmək üçün tikilmişdi. Bəli, aşağı mərtəbələr ucuzdur, ancaq daha da yuxarıya qalxdıqca qiymət dəyişir, yəni bahalaşır. Qüllə 330 metr hündürlüyündədir və Parisdə ən hündür tikili hesab edilir. Eyfel 1964-cü ildə tarixi abidə olaraq təyin edilmiş və 1991-ci ildə UNESCO-nun Ümumdünya İrs Saytının bir hissəsinə daxil edilmişdi. Seyna çayı üzərində Paris daxilində 30-dan çox yenili, təzəli körpü var. Ancaq bu körpülərdən ən məşhuru 3-cü Aleksandra körpüsüdür. Və o zamanlar Eyfelə gediş-gəlişi asanlaşdırmaq üçün bu körpünü tikiblər. Bəli, gördüyünüz kimi neoklassik üslubda tikilmiş olan bir körpüdür. Eyfelə açılan belə bir mənzərə də var. Belə bir formada, belə bir raksda şəkil də çəkdirə bilərsiniz. Burası Paris'in Yelisey küçəsi adlanır. Bəli, Zəfər qapısı. Deməli, bu qapı 1806-cı ildə Napoleon Bonapartın göstərişi ilə tikilir. 30 ildən sonra tikintisi başa çatır və sonda da nəticə olaraq Parisin mərkəzində belə salınır. Zəfər Tağı adlanan bu tikili paytaxt Parisdə yerləşən tarixi bir abidə hesab edilir. Belə ki, Napoleon Bonapart döyüşlərin birində qalib çıxan fransız əsgərlərinə evlərinə Zəfər Tağının altından keçərək dönəcəklərinə söz vermişdi. Napoleona sağlığında Zəfər Tağının altından keçmək qismət olmasa da 1840-cı ildə Müqəddəs Yelena adasından Parisə gətirilən cənazəsi Zəfər Tağının altından keçirilmişdi. Charles de Gaulle meydanıdır. Meydanda yerləşən bu qapı həm Parisin keçmişini, tarixini, həmçinin də müasir simasını göstərən yerdir. Birinci Dünya Müharibəsində şəhid olmuş əsgərlərin xatirəsinə Zəfər Tağının qarşısında naməlum əsgər dəfn edilmiş və qəbristə əbədi məşəl kompleksi yaradılmışdır. Bugünkü gündə tağın üst platforması şəhərin panoramasını seyr etmək üçün də ziyarətçilər qəbul edilir. Və
Bəli, şəhərdə bu yeri də artıq hər kəs gəlib görmək arzusundadır. Bəli, Louvre Muzeyi, dostlar. Louvre Muzeyi, ətraf gördüyünüz buradakı yerlər ilk dəfə olaraq Filip Auguste tərəfindən 1204-cü ildə tikilməyə başlanmışdı. O zamanlar Viking basqınlarına qarşı bu yer müdafiə xarakterli salınmışdı. Louvre Muzeyi dünyanın ən məşhur muzeylərindən biri sayılır və dünyada ən çox ziyarət edilən sənət muzeyidir. Muzeyin binası 12-ci əsrdən qədim kral sarayının binası olmuş, həmçinin Parisin ən qədim tarixi hissəsi hesab olunur. Bəli, içəridə dostlar 35 mindən çox sənət əsəri sərgilənir. Onun kolleksiyasına böyük coğrafi və tarixi nümunələr daxildir. Burada Qərbi Avropadan tutmuş İran, Yunanistan, Misir və yaxın Şərq incəsənətinə aid olan nümunələr görmək mümkündür. Və içəridə ən çox məşhur olan əsərlərdən Milo Venerasi, Mar de Hoces və son dövrlərdə 20-ci əsrlərdə əsasən də məşhurlaşan Mona Lisa-nı görə bilərsiniz. İndiki Louvre sarayını yaratmaq üçün bina dəfələrlə genişlənmiş və 1793-cü ildə adi vətəndaşlar və ümumi xalq üçün açıq elan edilmişdi. İl ərzində Louvre Muzeyini 7 milyondan çox insan ziyarət edir. Bu gördüyünüz bina ən son muzeyin salınmış formasıdır. Ətraf qorunma altındadır. Polis əməkdaşları bu ərazini xüsusilə qoruyurlar. Bəli, qarşıda görürsünüz Notre Dame kilsəsidir. 12-14-cü əsrlərdə salınmış olan bir kilsədir. Kilsəni daha da qiymətli edən Məsihin o zamanlar çarmıqa çəkilən zaman həmin o başına qoyulduğu tikanlı tacın bu kilsədə olduğu deyilir. Paris Notre Dame kilsəsi Parisin mərkəzində katolik kilsə və ən əsas simvollarından biri hesab olunur. O şəhərin ilk xristiyan kilsəsi olmaqla Sena çayı sahilində tikilmişdi. Özündə həm dini, həm də tarixi motivləri ilə zəngin olan kilsə Fransa tarixinin müəyyən epizodları ilə yaxından əlaqəlidir. Və dostlar, onu da qeyd edim ki, bəli, bu kilsə də qotik stilində tikilmiş bir kilsədir. Belə ki, 1239-cu ildə müqəddəs tacın Orta əsrlər kral kilsəsinə gətirilməsi burada baş vermişdi və daha sonra Fransanın ilk parlament iclası, Napoleonun imperator tacını qəbul etmə mərasimi, eləcə də Fransanın xalq qəhrəmanı Jeanne d'Arc'ın ölümündən sonra bəraət məhkəməsi məhz burada həyata keçirilmişdi. Dostlar, Notre Dame kilsəsi o zamanlar keltlər və romalılar tərəfindən çox qiymətli bir yer sayılırdı. Yenə də kilsə üzərində restorasiya işləri gedir. Doğrudan da çox böyük kilsədir. Dahi fransız yazıçısı Victor Hugo'nun eyni adlı tarixi romanı sayəsində kilsə dünyanın ən tanınmış abidəsinə çevrilmiş, onunla bağlı ən məşhur film sayılan Notre Dame'dan olan Gospel və müxtəlif illərdə bu filmin müxtəlif versiyaları və cizgi filmləri çəkilmişdi. 1991-ci ildə isə kilsə UNESCO-nun Ümumdünya İrs Saytına daxil edilmişdi. Bəli, artıq şəhərdə demək olar ki, bütün əsas yerləri gördük. Bu videomuzu burada yekunlaşdırıram. Digər videolarda görüşərik. Hələlik.